Herkese selamlar. Bu videoda sizlere Canva saytı hakkında məlumat vereceğim. Nedir? Ne işe yarayır ve sair məlumatlarla tanış olacaksınız. Canva, dizayn təcrübəsi olmayan istifadəçilər için dizaynı asanlaştıran grafik dizayn platforması ve aletidir. Canva'ya evvelceden hazırlanmış şablonlar ve yüz minlerle stok şekilleri, grafika, videolar ve diğer xüsusiyyətlər daxildir. Canva istifadəçi dostu interfeysi ile dizayn prosesini asanlaştırır. Siz asanlıkla sürükləyib buraxmaqla dizaynlarınızı yarada ve rəngləri, şriftləri, şəkilləri ve diğer xüsusiyyətləri fərdiləşdirə bilərsiniz. Canva həmçinin dizaynlarınızı sosial media platformalarında paylaşmağa imkan verir. Canva'dan istifadə ederek siz sosial media postları, bannerlər, broşürlər, təqdimatlar, infografika, kitab üzlükləri vs. yarada bilərsiniz. Platforma istifadəçilərə fərdi dizaynlar yaratmağa imkan verir və pulsuz və premium seçimlər təklif edir. Canva'nın pulsuz planı istifadəçilərə məhdud sayda dizayn yaratmağa imkan verir və əksər font xüsusiyyətləri ödənilir. Bununla belə, Canva Pro abunəliyi daha çox dizayn xüsusiyyətləri, daha böyük font xüsusiyyətləri kitabxanası, brand kitabxanaları və s. kimi əlavə funksiyalar təklif edir. Canva web saytdır və istənilən web browserdə istifadə edilə bilər. O, həmçinin mobil proqramlara malikdir və dizaynlarınızı mobil cihazlarda da yaratmağa imkan verir.